Bugündən Bərdə və Yevlax rayonlarının 260 min nəfərdən artıq sakini səyyar asan xidmətdən yararlana biləcəklər. İyunun 23-nə də göstəriləcək xidmətlər Ədliyyə Daxili İşlər Nazirlikləri, Dövlət Torpaq və Xəritəçəkmə Komitəsi, Dövlət Sosial Müdafiə Fondu və Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən təqdim olunacaq. Xidmətlərin notariatı fəaliyyəti, şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, torpaq kadastrı məlumatları barədə arayışların verilməsi, əmək pensiyalarının təyin edilməsi və digərlər.